15-ci fəsil. Johns Hopkins xəstəxanasında keçən illər. Öz Lambretta-mı uçuram. Merlin arxadan məni qucaqlayaraq oturub. Mən üzümə vuran küləyi duyuram. Spidometrə baxıram. Saatda 100 km, 110, 120. Mən 130 çıxacam. Mən bunu edə bilərəm. 1 3 0. Bilirəm ki, bacaracam. Başqa heç nəyin mənası yoxdur. Çükən silkilənir. Əvvəlzə yavaşca, sonra biraz güclü, daha güclü və mən idarəetməni itirməyə başlayıram. Berlin qışqırır. Dayan, saxla, irf, əyləci bas. Mən qorxuram. Xahiş edirəm, dayan. Xahiş edirəm. Xahiş edirəm. O bağırır və yumruqları ilə kürəyimə döyə çıxır. Mən oyanıram. Ürəyim dəri kimi döyünür. Çarpamda əyiləşirəm və nəbzim tuturam. 100-dən yuxarıdır. Lənətə gəlmişik ox. Lan ona zəvr bilirəm. O mənim yuxuma dəfələrcə girib. Hətta bu dəfə onun səbəbinin nə olduğunu da təəkkül bilirəm. Keçən dəfə yataqda Oliver Sachs-ın hərəkətli ikən kitabından bir hissə oxuyurdum. Burada o yüzlük klubu adlanan gənc motosikletçilər qrupunun üzvü olduğu vaxtları təsvir edir və onlar öz motosikletlərini saatda 160 kilometrdən artıq qovurdular. Bu yuxu sıradan bir yuxu deyil. Bu gerçək hadisələr barədə xatirədir. Mən on dəfələrlə həm xatirələrimdə, həm də yuxularımda xatırlamışam. Mən bu yuxumu bilirəm və ona nifrət edirəm. Onu doğrudan, onun doğran hadisəsi isə mən internatura bitirdikdən sonra baş vermişdi. Onda mənim 3 həftəlik məzuniyyətim var idi. Məzuniyyətdən sonra isə Baltimordaki John Hopkins xəstəxanasında 3 illik ordinatura təhsilim başlamalı idi. Merlinin anası bizim uşaqları cümə günündən bazara qədər baxmağa razılıq verdi və biz birlikdə Merlininlə Şərq sahillərinə Lambrettoya yollandıq. Mənim yuxumda təsvir olunan hadisə məhz bu səyahət zamanı baş vermişdi. Mən bunu həmin vaxtlar xüsusi əhmiyyət verməmişdim. Bəlkə də Merlinin təşvişi məni biraz əyləndirmişdi də. Şosə boş idi və mən sadəcə olaraq pedala basmaq istəyirdim. Bütün yenilsmələr kimi sürət məni enerji ilə yeyirdi və mən özümü tamamilə məğlub edilmə hiss edirdim. Amma az sonra mən öz ağlısızlığımın və axmaqlığımın miqyasını dərk etməyə başladım. Evimizdə iki körpəmiz oluq, mən arvadımı belə bir ağlısızlıqla necə məruz qoymuşdum? Saatda 130 kilometr, müdafiə kostyumları olmadan, şlemssiz. O zamanlar bunlar hələ vacib də deyildi. Bunları xatırlamaq mənim üçün dözülməzdi və hətta indi üstündən neçə il keçəndən sonra da bu barədə yazmaq mənə xoş deyil. Lap bu yaxınlarda həkim qızım İv if, tamamilə iflic gənçlərlə dolu palatada olmuşdu və orada keçirdiyi işlər barədə mənə danışdı, danışanda ətmürpəşdi. Onların hamısı motosikletlərdə və ya surfing lövhələrində sürüşərkən baş vermiş bədbəxt hadisələrin nəticəsində boyunlarını sındırmışdılar. Yəqin ki, onlar da nə vaxtsa özlərini toxunulmaz hiss edirmişlər. Biz qazaya düşmədik. Ağlım başıma yığıb sürəti azaltdım və qalan bütün yolu təhlükəsiz sürətlə Merlin'dən şərq sahillərindəki gözəl şəhərciklərə səyahətimizi davam etdirdik. Geri qaydanda bir dəfə nahardan sonra Merlin mürgüləməyə qərar aldı. Mən də təkliklə motosiklet sürməyə getdim. Yoldakı yağ ləkəsinin üstünə çıxanda çox pis sürüşdüm, yıxıldım və dizimin dərindən sıyrıldı. Biz təxirəsalmaz tibbi yardım məntəqəsinə gəldik. Həkim yaranı yudu, tetanus əleyhinə iynə vurdu və biz sağ-salamat Baltimora qayıtdıq. 2 gündən sonra mən həkim kimi fəaliyyətimin ilk günü barədə hesabat verməyə hazırlaşanda gözlənilmədən bədənimi tamamilə qırmızı ləkələr bürüdü. Məndə ağır qızdırma başladı. Bu səbəb mə tetanus əleyhinə peyvəndin tərkibindəki at çöpfərinə qarşı allergik reaksiya imiş və məni o dəyəgahı kəs xəstəxanasına yerləşdirdilər. Həkimlər şiş və tənaffüsdə yaranıb biləcək problemlərin başlayacağından ehtiyat edirdilər. Traxeyotomiya lazım ola bilərdi. Məni ani effekt verə biləcək steroidlərlə müalicə edirdilər. Amma mən yalnız səhər gün yaxşılaşmağa başladım. Steroidləri dayandırıb məni evə yazdılar və ertəsi gün ordinaturiyə başladım. Amma həmin günlərdə Streatlər yenilik idi və həkimlər onların dozasının tədricən azaldılması zərurətini yetərincə qiymətləndirməmişdilər. Onu tamamilə dayandırandan sonra bir neçə gün ərzində kəskin depressiya, həyəcan və yuxusuzluq sindromu yarandı. Ona görə də yata bilmək üçün ovucov, -ovuc torazin və barbituralar qəbul etməli oldum. Xoşbəxtlikdən bu mənim depressiya ilə rastlaşdığım yeganə hal oldu. Hopkinsdəki 3-cü günümüzdə bizim, yəni 1-ci il rezidentlərin çox xeybətli John Bu ay torunla ilk görüşü olmalı idi. O psixiatrik şöbənin rəhbəri idi və gələcəkdə həyatımın əsas fiqurlarından biri olacaqdı. Bu ciddi, zabitəli, keçəl başı qısa ağ saçlarla çevrələnmiş, polad çərçivəli eynəkliyi insana demək olar ki, həmə qorxu qarşı hörmətlə yanaşırdı. Sonralar bilirdim ki, hətta başqa şöbələrin müdirləri də ona hörmətlə yanaşır və heç vaxt sadəcə olaraq adı ilə çağırmırdılar. Mən var gücümlə onun sözlərini qulaq asmağa çalışırdım. Amma yuxusuz keçirdiyim gecə və orqanizmimdə dövrən edən yuxu dərmanı məni elə bir vəziyyətə salmışdı ki, güclə hərəkət edə bilirdim. Ona görə də doktor Whitehornun bizə ünvanlamış salamlama nitqi zamanı öz Creflonda yuxuladım. Çox onilliklər sonra bizim dostum və o vaxtki orinatör həmkarım Sol Spirov və Ilahopkins haqqında xatirələrə dalarkən etiraf etdi ki, bizim Bosla ilk görüşümüz zamanı özümdə etərincə xuspaya, xuspaya, xuspa sözündən inanılmaz üstsüzlük, arsızlıq, burada müsbət mənada deyilmişdir. Xuspaya taparaq yuxulamağa cəsarət etdiyimə görə mənə qarşı hörməti bir az da artıb. Mənim ən əhəmiyyətli səyahətimi və nisbi depressiyanı nəzərə almasaq, mən bu allergik reaksiyadan təqribən 2 həftəyə sağaldım. Amma bu təcrübə mənim əsəblərimin və müvəazinətimlə pozdu ki, psixoterapiyə keçməyə qərar aldım. Məsələ üçün başordinator sistemlə Grebenə müraciət etdim. O zamanlar psixiatrordinatorlar üçün personal analist adi iş idi və doktor Greben mənə özünün şəxsi analitik e, analitik ilə görüşməyi tövsiyə etdi. Bu Yaşlı Xanın Vaşinqton və Baltimorun psixoanalitik institutunda baş analitik müəllim işləyirdi və bununla yanaşı Kral Sularəsin vəliyətliyi idi. Onun Frida From Reichman, From Rahmanı isə öz növbəsində Ziqmun Freydin özü analiz etmişdi. Mənim baş orqinatorumu böyük hörmətim var idi, amma belə bir ciddi qərar verməmişdən qabaq doktor Oait Fromla siroidləri dayandırandan sonra məndə baş qaldırmış simptomlar və analiz vermək qərarım barədə danışmaq qərarına gəldim. Mərebə ilə gəldik ki, o məni xüsusi maraq olmadan dinlədi. Sonra isə, yəni mən psixoanaliz haqqında danışmağa başlayanda tələsmədən başını yelləyib dedi: "Məncə biraz e, fenobarbital daha effektivdir. Unutmayaq ki, mən e, Valiuma qədərki dövrdən danışıram. Hərçənd tezliklə Equanil adlı yeni sakitləşdirici yarancaqdır." Sonralar mən öyrəndim ki, başqa həkimlər mənim cəsarət və ya ağzızlıq edərək doktor Uaitornuna belə bir sual verdiyimə işləndə xeyil əyləniblər. Sənnə mə Uaitorn psixoanalizə skeptik mövqe ilə məşhur idiymiş. O, elektrik e, elektrik mövqeydə dayanaraq Adolf Mayerin psixo-bioloji yanaşmasına üstünlük verirmiş. Adolf Mayer isə Hopkins xəstəxanasının psixiatr şöbəsinin ondan qabaqki rəhbəri olub. Ham yeralımdır ki, Adof Mayer-in təcrübəsi pasiyentin psixoloji, sosial və biologik strukturuna fokuslanmış mövqeyi əsaslanırdı. Bundan sonra mən bir dəfədə olsun doktor Whitehornla öz psixoanalitik təcrübəm barədə danışmadım. O isə bir dəfədə olsun mənim bu barədəki təsəvvüratlarımdan maraqlanmadı. Hopkins xəstəxanasının psixiatriya şöbəsi şəxsiyyətin ikiləşməsi ilə fərqlənirdi. O이트ornun mövqeyi psixiatrik xəstəxananın 4 mərtəbəli binasında və ambulator şöbədə hökmranlıq edirdi. Konsultativ şöbəni isə güclü ortodoksal psixanalitik partiya idarə edirdi. Mən adətən O이트ornun meydançasında oynasam da, bununla yanaşı konsultasiya şöbəsindəki analitik konfransları da ziyarət edirdim. Xüsusən də Louis Hill və Otto Uilenin apardığı klinik araşdırmalar məndə daha böyük maraq oyatırdı. Onların hər ikisi zəkalı analitiklər idilər. Mən onların klinikasiyalar barədə hesabatlarını heyranlıqla dinləyirdim. Onların məsələyə yanaşmaları, müdriklik, çevikliyi və dərin marağı ilə fərqlənirdi. Mən onların pasiyentlə qarşılıqlı münasibətlərini təsvir etmələrindən heyran idim. Bu təsvirlərdə o qədər qayğı və mərhəmət var idi ki, onlar mənim psixoterapiya təcrübəmdə ilk təqrət nümunəsi arasında birincilərin sırasındadır. Amma analitiklərin bir çoxunun yanaşması tamamilə fərqli idi. Həftədə 4 dəfə görüşdüyüm Oliver Smith ortodoksal Freydi istidi. O, boş ekranı xatırladırdı. Fikirlərini heç, heç görünə sözlərlə nə də üzünün ifadəsi ilə çatdıra bilmirdi. Mən xəstəxanadan Lambretto-na çıxır və onun Baltimore-un mərkəzi rayonunda yerləşən kabinetmə yollanırdım. Saat 11-də orada olmalı idim. Yol 10 dəqiqə mələrdi. Mən tez-tez yola çıxmamış, öz poçtumu yoxlamadan iş yerindən ayrılmırdım və nəticədə 1-2 dəqiqə gecikirdim. Bu isə onun iş üslubuna müqavimət göstərdiyimi şahidliliy edirdi. Biz bu müqaviməti də onunla tez-tez müzakirə edirdik. Olive Smith-in kabineti digər 4 analitikin kabineti ilə qonşuluqda yerləşirdi və onlar hər biri zamanında bu xanın süzgəcdən keçmişdi. O zamanlar mən onu qoca qar hesab edirdim. Ağzi 70 yaşı var idi. Saçları ağarmışdı. Beli bir o qədər donqar idi. Özdə dol idi. Mən onu bir iki dəfə xəstəxanada da görmüşdüm. O ya konsultatsiyaya ya da analitiklə görüşə gəlirdi və orada o mənə daha gənc və enerjili görünmüşdü. Mən divanda uzanırdım. Onun isə öz stolunu baş tərəfə qoyurdu və mən onu görmək və sadəcə olaraq yoxuya getmədiyinə əmin olmaq üçün tez-tez boynumu uzadıb ona tərəf boylanmalı olurdum. O məndən sərbəst assosiasiyalar qurmağımı istəyirdi. Özünün reaksiyaları isə sırf interpretasiyalarla məhdudlaşırdı, həm də onların bir çoxu nəyə səfaydalı olurdu. Müalicənin ən vacib hissəsi onun hərdən öz neytral mövqeyindən uzaqlaşması idi. Aydındı ki, onun qonşuluğundakı analitiklər və mənim baş ordinatorumda daxil olmaqla bir çoxları onunla işləməyi faydalı hesab edirdi. Mən isə indiyə kimin, indiyə kimin danlayıb bilmirəm ki, niyə psixoanalist e, mənə yox, onlara kömək edib. Həmin təcrübəmi retroskopik e, olaraq qiymətləndirərək ehtimal edirəm ki, Olive Smit mənim üçün uyğun psixoterapevt deyilmiş. Mənə kimsə daha interaktiv biri lazım imiş. Testisə ağlıma belə bir axmaqlıq gəlməyə başlamışdı. Öz analizim zamanı belə qənaəti gəldim ki, psixoterapiya tətbiq etmək lazım deyil. Olif Smit hər sessiya üçün 25 dollar alırdı, həftəyə 100 dollar. 1 ilə 5000 dollar. Mənim ordinatur maşından 2 dəfə çox. Ona görə də psixoanalizimin xərcinə ödəyə bilmək üçün axı istixdana formamla Baltimorun küçələrini Lambrettumla ələ vələ idir. Kanada'nın Günəşli Həyat adlı sığorta şirkəti üçün hər həftənin şənbə günləri biri 10 dollardan müayinələr keçirdim. Mən John Sophkins xəxanasında ordinatora keçməyə başlayanda Merlin sənədlərini John Sophkins Universitetinin doktoranturasına verdi. Onu qəbul etdilər və o dövrün ən görkəmli fransız alimlərindən biri olan René Girard'ın rəhbərliyi altında işləməyə başladı. Merlinin dissertasiyasını Franz Kafka və Albert Camus-nün əsərlərindəki ali məhkəmə haqqında sətirlərə həsr etməyə qərar aldı və onun tədqiqatı əsasında mən də Kafka və Camus oxumağa başladım. Sonra isə Jean-Paul Sartre, Maurice Merleau-Ponty və digər eksistensialist yazıçılara keçdim. İlk dəfə mənim və Merlinin işində ortaq nöqtələr yarandı. Mən Kafkaya aşiq oldum. Onun çevrilmə əsəri mənə indiyə qədər oxuduğum bütün əsərlərdən daha çox heyran etdi. Eyni zamanda Camus-nün Başqası və Sartre-ın Reqlam məsələləri də mənə dərindən təsir etdi. Bu yazıçılar bədii hekayənin köməkliyi ilə insan varlığına elə dərindən nüfuz ediblər ki, xüsusi psixiatrik ədəbiyyat buna heç vaxt belə möhtəşəm nail ola bilməyib. Hopkinsdə keçirdiyimiz həmin 3 il ərzində ailəmiz gündən-gündən çiçəklənirdi. Böyük qızımız Eve digər bütün həmkarlarımızın da yaşadığı 4-cü 4 künç -cü, yaşayış kompleksinin həyətində yerləşən bağçaya gedirdi. Reid həyat təşkili ilə alışıb yanan və dəcəl bolacağımız çox rahat şəkildə dayəsini alışdı. Merlində evimizdən 15 dəqiqəlik məsafədə yerləşən Hopkins kampusunda kom öz təhsilini davam etdirməyə davam etdi. Aytim orada yaşadığım son ilimizdə 3-cü övladımız Viktor doğuldu. O John Sopkins Hospitalında dünyaya göz açdı. Bizim bəxtimiz onda gətirmişdi ki, dünyaya sağlam və gözəl övladlarımız gəlmişdi. Mən böyük həvəslə onlarla oynayır, axşamlar və istirahət günləri onlarla məşğul olurdum. Ailə həyatının mənim peşəkar karyerama hər hansı bir şəkildə mane olduğunu heç vaxt ağlıma gəlməyib. Hərçənd Merlin başqa cür düşündüyünə əminəm. Mən özümün orodnatorudakı üç ilimindən həzz alırdım. İşə yeni başlayanda hər bir orodnatorun kliniki yükü olur. Stasionar palata və bir sıra ambulator pasiyentlərlə görüş. Hopkinsdəki şərait də əməkdaşların özü də indi köhnə adəb kimi qəbul edilən tipik cənub tərbiyəsi ilə hopdurulmuşdu. FIPS klinik adlı psixiatriya şöbəsi ad 6 palata və ambulator bölməyə malikdir və 1912-ci ildə açılıb O vaxtlar rəhbəri Adolf Meyer idi. Onun xələfi isə 1940-cı ildən etibarən John White oldu. Klinikanın qırmızı kərpiçdən inşa edilmiş 4 mərtəbəli binası ciddi və kifayət qədər yaraşıqlı görkəmə malik idi. Lift xidmətçisi isə hər zaman mehriban və gülərüz idi. Həm gəvan, həm də yaşlı tibb bacıları istənilən həkim otağı daxil olun kimi ayağa qalxırdılar. Ah, nə gözəl zamanlar idi. Yüzlərlə pasiyentim yadımdan çıxsa da, Hopkinsdəki ilk pasiyentlərimin bir çoxunu qeyri-adi dərəcədə aydın xatırlayıram. Onlardan biri Sara B idi. O, Teksasdan olan bir neft ıı, maqnatının arvadı idi və katatonik şizofreniya diaqnozu ilə xəstəxanada bir neçə ay müalicə aldı. Bəzən o bir neçə saat dərzində bir kəlmə də demədən eyni vəziyyətdə donub qalırdı. Mənim onunla işim tamamilə intuitiv xarakter daşıyırdı. Supervayzerlərim xüsusi bir şeylə kömək edə bilmirdilər, çünki heç kim belə fasetləri necə müalicə edəyəcəyini bilmirdi. O zamanlar belə hesab olunurdu ki, onlara söz demək qeyri-mümkündür. Mən onunla hər gün ən azı 15 dəqiqə ərzində uzun dəhlizin qurtaracağındə yerləşən balaca kabinetimdə görüşməyə çalışırdım. Onun yattığı palatada dəhlizin sonunda idi. Sara tam 1 ay ərzində dinib danışmadı. Həl oldu. Suallarıma heç bir reaksiya vermədiyinə görə daima özüm danışmalı olurdum. Mən özüm barədə danışır, qəzet başlıqlarını oxuyur, palatadakı qrup görüşləri barədə fikirlərimi söylüyür, özümün şəxsi analizim və oxuduğum kitablar haqqında araşdırdığım problemlər ilə bağlı danışırdım. Hər dəfə onun dodaqları tərpənirdi, amma onlardan heç bir səs çıxmırdı. Üzünün ifadəsi heç vaxt dəyişmirdi. Böyük şikayət dolu mavi gözləri isə elə mənim üzümdə ilişib qalırdı. Sonra isə bir dəfə mən hava haqqında çərənləyəndə o birdən yerindən qalxdı, mənə yaxınlaşdı və dodaqlarımınla bək-bək öpdü. Mən mat qalmışdım, nə deyəcəyimi bilmirdim. Amma özümü hal aldım və bu öpüşün mümkün səbəbləri barədə fikirləşə-fikirləşə Sara'nı geri öz postasına ötdürdüm. Sonra isə bu hadisəni müzakirə etmək üçün supervayzerimin otağına qəndim. Supervayzerə mətraf etmədiyim yeganə məsələ bu öpüşün mənə həz verməsi oldu. Sara cazibədar qadın idi. Və onun dodaqlarının toxunuşu məni coşa gətirdi. Amma mən bir anda olsun işimin ona müalicə etmək olduğunu unutmadım. Bundan sonra daha bir neçə həftə mən müalicəni ə, Pakatal ilə davam etdirmək barədə qərar qəbul edənə qədər hər şey əvvəlki kimi davam etdi. Pakatal yeni trank trankvilizator ə, idi və bazara yenicə çıxmışdı. İndi ondan artıq çoxdan imtina ediblər. Heç bir həftə də keçmədi ki, Sara tamamilə başqa bir adam oldu. Bu hamı təəccüpləndirdi. O danışmağa başladı və nitqi, deyim ki, yetərincə məntiqli idi. Biz mənim kabinetimdə yerləşib onun xəstəliyinə qədər ki, vəziyyətin müzakirə edirdik. Müəyyən vaxt keçəndən sonra bir məqam tapıb onun özünə qapıldığı dövrlərdə bizim görüşlərimiz var idi düşüncələrini və həmin siyasiar zamanı onun üçün nəsə edə biləcəyimi deyə içimi didən şübhələrimdən söhbət açdım. O O yox doktor yalan. Biz e, nə haqq yerə siz məndən şübhə edirdiniz? O cavabı verdi. Qoy sizə belə gəlməsin. Burada olduğum vaxt ərzində siz mənə hava və su kimi lazım idiz. Mən onun üçün hava və su imişəm. Bu sözlər və bu məqam ömürlük mənimlə qaldı. Hər hansı bir pasiyentlə işləyərkən nədən başlayacağımı barədə götür-qoy edərəndə heç bir faydalı və ya ağıllı qetdlər etmə iqtidarında olmadığımı düşünəndə bu əhvalat yadıma tez-tez düşür. Onda mən gözəl Sara haqqında düşünürəm və özümə bir də xatırladıram ki, psixioterapevtin şəxsiyyəti, sualları və diqqəti pasiyentə heç e, bizim heç təsəvvür edə bilməyəcəyimiz üsullarla dəstək olur. Mən Jerome Frankın hər həftə keçirdiyi seminarları ziyarət etməyə başladım. O tip doktor və elmlər doktorudur və həm də Hopkins Universitetinin daimi professorudur. Doktor Oaithorn kimi empirikdir və onu nəyisə ancaq məntiq və sübutla inandırmaq olur. Mən ondan iki vacib məsələni öyrənmişəm: tədqiqat metodologiyasının əsaslarını və qrup psixiatriyasının əsas prinsiplərini. O zamanlar qrup psixiatriyası hələ gənc idi və doktor Frank mövzuya həsr olunmuş çox az sayda olan dəyərli kitablardan birini yazmışdı. Hər həftə biz ordinatorlar səkkizimizlə birlikdə baş başa verərək onun ambulator xəstələr qrupu ilə işini müşahidə edirdik. Müşahidə aparabilmək üçün ilk dəfə məqsədlə istifadə edilən iki tərəfli görünüşə malik kiçik ötürügüzgülər ətrafında toplaşmalı olurduq. Qrupun görüşündən sonra biz oturub doktor Frankla seansı müzakirə edirdik. Mən qrupun müşahidəsini o qədər qiymətlə format kimi qəbul edirdim ki, illər sonra özümlə qrup terapiyası aparanda ondan istifadə edirdim. Digər ordinatorlar kursu bitirib gedəndən sonra da mən qrupu müşahidə etməkdə davam edirdim. İlin sonunda doktor Frank özü olmayanda qrupu aparmağı məndən xahiş etdi. Lap əvvəldən qrupla işləmək mənim çox xoşuma gəldi. Aydın idi ki, terapiya qrup üzvlərinə özlərinin sosial mənlərini hesabına qiymətli əks əlaqə qurmağa imkan verir. Qrup mənə inkişaf üçün məhsuldar və unikal vəziyyət kimi gəlirdi. Burada qrup üzvləri öz şəxsi tərəflərini tədqiq et, etmək və ifadə etmək imkanı əldə edirdilər və öz davranışlarının başqılarında əks olunduğunu görə bilirdilər. İnsan daha harda, bərabər şərtlər daxilində etibarlı partnyorlar qrupu ilə bu dərəcə açıq və konstruktiv mübadilə apara bilər. Psixoterapiyanın ambulator qrupunda cəmi bir neçə qayda var idi. Məxfiliyi tam qormaq şərti ilə onun üzvləri üzərində növbəti sessiyaya gəlmək Açıq ünsiyyət saxlamaq və bir-biri ilə qru qrupdan kənar görüşməmək öhdəliyi götürürdülər. Yadımdadır ki, belə bir qrupda üzv kimi iştirak edə bilmədiyimə görə təəssüf edir və qrupun üzvlərinə paxıllığım tuturdu. Doktor O'atoruna fərqli olaraq doktor Frank istiqanlı və ünsiyyətçi insan idi. İşimizin birinci ilinin sonunda doktor artıq mənə Dr. adıyla çağırmaq təklif etdi. O əla müəllim və gözəl insan mənim üçün isə ədəb-ərkan, peşəkarlıq və usunmadan axtaran, araşdıran tədqiqatçılıq nümunəsi idi. Mən Hopkins tərk edəndən sonra da onunla əlaqə saxlayırdım və hər dəfə Kaliforniyaya gələndə biz görüşürdük. Bir dəfə ailələrimizlə birlikdə Jamaikada həftəlik istirahətə də yollanmışdıq. Qocalanda doktorun hafizəsində ciddi problemlər başladı və mən yolum şərq sahilərinə düşəndə hər dəfə onu qocalar evində ziyarət edirdim. Bizim son görüşümüzdə o mənə dedi ki, vaxtını pəncərədən bayıra müxtəlif maraqlı şeylərə baxmaqla keçirir və onun hər səhəri ağ səhifədən başlayır. Doktor Frank əlini alnına çəkib dedi: Şşş, "Və əvvəlki gün barədə bütün hafizəsi silindi. Elə bil ki, yox uymuş." Sonra gülümsədi, gözlərini mənə dikdi və öz tələbəsinə daha bir hədiyyəsin etdi. "Bilirsən, Irf," o, təsəlli verici tonla dedi. "Bu elə də pis deyil." Bu elə də pis deyil. O necə də xoşniyyətli, yaxşı insan idi. Mən hər dəfə onu xatırlayanda gülümsüyürəm. Və uzun illər sonra mənim üçün John Hopkins Universitetində Jerry Frank'ın xatirəsinə həsr edilmiş psixoterapevtik mühafizələrin ilk seriyalarından birincisini oxumağa dəvət almağım şərəf idi. Jerry Frank'ın qrup psixoterapiyası metodu şəxsiyyətlər arası yanaşmaya çox uyğundu. Bu yanaşma o zamanlar Amerikada psixodinamika nəzəriyyəsi nümayəndələri arasında dəbdə idi. Şəxsiyyətlər arası və ya neofreidist yanaşma ortodoksal e, freidist yanaşmanın modifikasiyasıdır. O, insanın bütün həyatı boyu inkişafında şəxsiyyətlər arası münasibətlərin vacibliyini vurğulayır. Qeyd edək ki, yeni yanaşmadan fərqli olaraq freidizm adlanan köhnə yanaşma zamanı diqqət daha çox insan həyatının ilk illərinə yönəldilirdi. Yeni yanaşma Amerikada yarandı və əsasən Harris Tick, Sullivan adlı psixiatrin əsərlərinə, həmçinin Birləşmiş Ştatlara miqrasiya etmiş Avropa nəzəriyyətçiləri Karen Horney və Erich Fromm-a əsaslanırdı. Mən şəxsiyyətlər arası nəzəriyyə haqqında az ədəbiyyat oxumamışam və bu nəzəriyyəni fövqəladə məntikli hesab edirəm. O zamanlar oxuduğum bütün elmi qaynaqlar içində deyəsən daha çox Karen Horney-nin Nevroz və Şəxsi İnkişaf adlı əsərinin səhifələrində qeydlər aparmışam. Salivan çox şeylər öyrədə biləceğine baxmayaraq, o təəssüf ki, fikirlərini yazılı şəkildə yaxşı ifadə edə bilmədiyindən ideyaları layiqliyi layiq olduğu qiymət almadı. Amma onun əsərləri ümumiyyətlə mənə bir çox pasiyentlərimi anlamağa kömək etdi. Başa düşdüm ki, onlar lazımi şəkildə şəxslər arası münasibətlər qura və davam etdirə bilmədiklərində və buna qadir ola bilmədiklərində və buna görə ümütsüzliyə qapılırlar. Və mənim fikrimcə buradan belə nəticə çıxır ki, qrup psixoterapiyası başqaları ilə ünsiyyətdə qeyr-adaptiv üsulların tətbiqi və araşdırılması üçün əlverişli ideal şərait yaradır. Qrup dinamikası məni heyran etirdi. Ordinatorum müddətində həm stasionarlarda, həm də ambulator şəraitdə patientlərin sayı az olan qrupla işləməmişəm. Ordinatorun birinci ilində müəyyən məqamda mənim informasiya bolluğu, rast gəldiyim xəstəliklərin müxtəlifliyi və supervizor vizorlarımın bir-birini qarşıxlıqla inkar edən mövqeləri səbəbindən çaşqınlıq və özünə inamsızlıq bastı. Mən hər şeyi ehtiva və izah edə biləcək bir sistemin sorağında idim. Psixoanalitik nəzəriyyə variantlar arasında ən inandırıcı nəzəriyyə kimi görünürdü və o zamanlar Birləşmiş Ştatlarda mövcud olan bir çox psixiatrik proqramlar analitik meylli idi. Hərçənd hazırda psixiatriyada əsas söz sahibləri neyroelmilərin nümayəndələridir və onların bir çoxu 1950-ci illərdə psixoanalitikadan hazırlıq keçmişlər. Əgər konsultativ xidməti hesab almasaq, o zamanlar John Hopkins xəstəxanası bu axına qoşulmayan və çox parlaq istisna təşkil edən yeganə tibb müəssisəsi idi. Ona görə də mən usunmadan Olive Smithi ziyarət etməyə davam edir. Freudun əsərlərini öyrənir və şöbənin konsultasiya bölməsində baş tutan analitik meylli konfranslarda iştirak edirdim. Amma zaman keçirdi və məndə psixoanalitik yanaşmaya qarşı şübhə, skeptik münasibət artırdı. Analitikinin şərhləri mənə əhəmiyyətsiz gəlir və tez-tez nişandan kənar keçirdi. Hərçənd Olive Smith əvvəlki kimi faydalı olmağa çalışırdı. Neytrallığını qorumaq istəyi onu müəyyən çərçivədə çox saxlıyırdı. Bu tələb ona özünün həqiqi şəxsiyyətini tam açmağa mane olurdu. Bundan başqa mən indi daha çox inanmağa başlayırdım ki, erkən uşaqlığa ilkin seksual və aqressiv istəklər diqqət çəkmək kimi psixanalizdə də xass xüsusiyyətlər bizə pasiyentlərimizi dərindən anlamağa mane olur. Biopsixoloji yanaşma isə o zamanlar insulin koması və elektriklə qıcıqlama terapiyası kimi fiziki terapiya növlərindən başqa bir şey təklif edə bilmirdi. Özümün də bu metodlar dəfələrlə tətbiq etməyimi və onların sayəsində çox samballı müalicə nümunələri ilə rastlaşmama baxmayaraq, deməliyam ki, bu müalicə növləri təsadüfən kəşf edilmiş müxtəlif yanaşmalar məhsuludur. Məsələn, təbiiblər yüz illiklər ərzində qeyd ediblər ki, müxtəlif xəstəliklərdən, məsələn, qızdırma və ya maliaryadan yaranmış qıcı olmaların psix psixozlara və ya depressiyaya müalicəvi müalicəvi təsir edir. Buna görə də həkimlər hipoqlemik komanın və qıcı olmanın kimyəvi və elektrik vasitəsi ilə süni yolla yaradılması üsullarına axtarmağa başlamışlar. Mənim buradakı ilk ilimin sonlarına doğru Əlimə Rollo Meyn Eksistensiya adlı kitabı düşdü. Kitab Meynin 2 uzun və maraqlı essesindən və Avropa psixoterapevtlərinin, filosoflarının yazdığı fəsillərin tərcüməsindən ibarət idi. Həmin Avropalılar arasında Ludwig Binsfangeri, Erwin Schnauzer və Ejen Minkovskini göstərmək olar. Bu kitab mənim həyatımı dəyişdi. Onun bir neçə fəsilləri həddindən artıq mürəkkəb yazılsa da, elə bil əsas məqsəd məsələyə aydınlıq gətirmək deyil, onu daha da dolaşığa salmaq idi. Məy özünü esselərində çox aydın ifadə edirdi. O, eksistensial fəlsəfənin təməl prinsiplərini ifadə etməklə yanaşı, məni mənəvi cəhtdən ruhuma yaxın olan Søren Kierkegaard, Friedrich Nietzsche və digər eksistensialist mütəfəkkirlərin fikirləri ilə tanış etdi.